Stefan Jovetic karyerasını Azərbaycanda davam etdirə bilərmiş. RTV Offside Plus aza istinadən xəbər verir ki, Montenegrolu hücumçu 2 Premier Liqa klubuna təklif olunub. 34 yaşlı forvard hazırda azad agentdir. Menecerləri onu Sabah və Neftçiyə təklif edib. Lakin hücumçunun maaşının yüksəyi, yaşının isə çox olması paytaxt təmsilçilərinin bu keçidə isti baxmamasına səbəb olub. Qeyd edək ki, Jovetic Partizan, Fiorentina, Manchester City, Inter, Sevilla, Monaco, Hertha və Olympiakos kimi klublarda çıxış edib.